Hamıya salam. İstədim mən də bugün sizə öz gündə rutinimi paylaşım. Hər gün saat 5-də oyanıram. Mütləq ki, namazımı qılıram. Ondan sonra yatmıram. Hamı yatana kimi siz düşürəm, ən birinci həyəti süpürürəm ki, səhər işə gedəndə həyəti qəşəng təmiz görsünlər. Ondan sonra qalxıram, karşa, pankek, yoldaşım mütləq hər səhər yumurta omleti yeməlidir. Omlet pişirirəm. Sonra oyanır, onu qaynanamı işə yola salıram. Yavaş-yavaş sonra uşaqlar durur. Öməri bağçaya hazırlayıb yola salıram. Ondan sonra düşürəm, toyuq cücələrimizi dənləyirəm. Yəni, baxıram, hində yumurta varsa götürürəm. Yəni, onlara qulluq eləyirəm. Necə ki, uşaqlarıma qulluq eləyirəm, onlar da mənim balaca balalarımdır. Sonra pişiyimizə mütləq suyudur, yemidir, verirəm. Qalxıram, Ömər bağçaya gedəndən sonra başlayıram, ev eşiyi tökürəm. Qəşəng yığışdırıram. Az yaxşıdır paylaş. Geçen başına yemin bile səbirçidir. Nəyi yemi? Ayanda xoş çəkim. Yaxşıdır mı? Biz də sıçram. Hə, mütləq mən hər gün 3 cür yemək pişirməliyəm. Yəni, şirniyyat mütləq olmalıdır. Uşaqlarım tələb edir. Sulu yemək, yoldaşım sulu yemək olmasa, yəni olmur da. Mütləq sulu yemək də pişirməliyəm. Hə, ondan sonra mütləq olaraq hər gün, yəni mənim bacı olaraq borcumdur, qardaşımla, bacımla danışıb hal-əhvallarını soruşmalıyam. Həftədə bir dəfə onları gəlib ziyarət edirəm. İndi də baxın onlardayam. Nə olsun Bakıda qalırlar. Ondan sonra nə bilim ev işi mütləq hər gün toz soranlayıram, hər gün silirəm. Belə. Başqa nəsə maraqlısı buyurun suallarınızı verin.